Bəzi görüntülər var idi. Mən bir qədər öncə də baxdım sosial şəbəkələrdə. Tarixini tam bilmirəm. Bəlkə də köhnədir. Bəlkə indi niyə yayırlar bunu deyə də bilmərəm. Rus sülh məramlarının bir çox böyük bir olmayan maşın karvanı idi. 5-6 avtomobil olardı. Öndə əskər aparırdılar. Yəni mən orada ağır texnika falan da görmədim. Bunu izah edirlər ki, bu artıq sülh məramının çıxması kimidir. Amma çıxsaydı hər halda bunun bir rəsmi tərəfi olardı. Bilirsiniz, hər bir fikir üçün indi bu saat şərait yaranır. Fikir hələ belə gəlib ortaya çıxmış. Və o video materiallarda olan düşünürəm ki, hansısa maşın kervanı çıxıb da, girib də, bəlkə də ondan da böyük kervan çıxıb, ancaq bu heç kimin diqqətini cəlb eləməyib. İndi bu saat olduğu şəraitdə və Rusiyanın Ukraynanın olan münasibət fonunda bu artıq bu kolonlar daha bir şəkildə daha çox diqqət çəkir. Bu təbiidir. Mən deyərdim ki, o artıq Rusiyanın daxili işidir. Yəni, hansı hissəsini aparsın, hansı hissəsini gətirsin, yəni o daxildə olan proseslərdir. Ancaq, əgər fərzi eləsək ki, bunun məsələdə, belə deyək də, bir məntiqə gətirib çıxarsaq, ola da bilər. Nə mənada? Düşünmürəm ki, Rusiya sülh məramlı qüvvələri orada missiyasını dayandırsınlar. Çünki missiyanı dayandırmaq üçün nə tər hüquqi sənəd əsasında onlar o missiyanı başlayıblar, o cür də hüquqi sənəd əsasında onu onlar dayandırmalıdırlar. Şübhəsiz, bəli. Digər məsələ. Ola bilsin ki, orada indi bu saat məsələn müəyyən bir sayda yox, o sayda sayı müəyyən bir şəkildə azalmış şəkildə ola bilər. Rusiyanın orduya olan ehtiyacını nəzərə alaraq deyirsiniz. Yəni, ola bilsin ki, bax bu atəşin kəsin də pozulması bəlkə də Rusiyanın sülh məramlı qüvvələri nəzarət imkanları müəyyən bir şəkildə azalıb. Və bundan da siparişçilər istifadə edirlər. Bu da ola bilər. İndi orada hər halda orada indi monitori qrupu da var və s. Düşünürəm ki, bunları təhlil edəcəklər. Digər tərəfdən, əgər bilirsinizsə, Rusiya prezidenti Vladimir Putin 8 mart qabağı qadınlarla yəni təbrik eləyəndə və s. orada bir görüşdə dedi ki, biz Ukraynaya həqiqi hərbi xidmətdə olan əskərləri göndərməyəcək. Ancaq orada döyüşənlər profesionallar oldu. Bəli. Və biz bilirik ki, sülh məramlı qüvvələrin tərkibində ancaq profesionallardır. Peşəkarlardır. Və belə olduğu halda bir balaca belə, yəni bu sadəcə bir belə deyək, fərziyə ola bilər, bir yanaşma ola bilər. Bilmirəm bu nə qədər düzgün. Ancaq bunun üçün də bu sözlərini əgər biz bir hərbi ekspert kimi belə qiymətləndirsək, ola bilsin ki, orada olan peşəkarları həqiqi hərbi xidmətdə olan əskərlərlə dəyişitsinlər. Yenə də bu onların daxili işidir. Yəni, niyə? Ona görə ki, burada təhlükəsizlik daha çoxdur. Nəyin ki, müharibəyə aparması.